Kiyev vilayətinin Buçanski rayonunun iki kəndində işğalçılar tərəfindən öldürülən daha 9 meyit tapılıb. Bu barədə Kiyev vilayətinin polis idarəsi özünün sosial media hesabında məlumat yayıb. Xəbərlərdə deyilir ki, Kiyev vilayətinin polisi Buçanski rayonunun işğaldan azad edilmiş ərazisində işini davam etdirir və işğalçıların qətlə yetirdiyi yerli sakinlərin meyitlərinin şəxsiyyətini müəyyənləşdirir. Andreyevkada 6, Lipovkada isə 3 məzar aşkar edilib. Meyitlərə baxış keçirildikdən və hərbi cinayətlərin təsbitindən sonra cəsədlər rayonun patoloji şöbələrinə çatdırılacaq deyə polis idarəsindən bildirilib.